Bismillahirrahmanirrahim. Hoş gördüm sizleri Ayeden Mesajlar verilişinde. Mevzumuzun adı Kıyametin adları ve kıyamette baş veren hadiselerle bağlı adlar. Ve bugün de bir ada toxunacaq. Hemen adı yine de Kur'an'dadır. Çünkü ben evvelden dedim, çalışacağım Kur'an-ı Kerim'de qeyd olunan adları qeyd edip kıyametle bağlı. Hemen adlardan biri Liyonzir yevmet telak, telakdı, talak yok, telak. Bəli, telak ərəb dilində liqadı kökü, liqaullah, Allahla görüş. Qiyamətin adlarından biri görüşdür. İnsan görüşür, amma kimlə, kimlərlə? Maraqlıdır qiyamətin adları həqiqətən. Amma onun haqqında danışmamış mən belə deyim. Hədisdə var, Peyğəmbərimiz buyurur, وَحَزَرْ يَوْمَتْ تَلَاقِ Qorx o gündən, o görüşdən. Elə belə görüş deyil. Qorx o görüşdən. Başqa bir hədisdə qeyd olunur, buyurulur, ya duadır. Buyurur, وَلَا تَفْزَحْنِ يَوْمَتْ تَلَاقِ Allah, məni xar eləm o görüş günü. Görüşdə məni xar eləmə. İnsanlar olacaq ki, bəziləri xar olacaq. Həqiqətən, çox çətin anlar orada bəzi insanları gözləyir. Utanır, xəcalət çəkir və xar olur. Bu, ruha verilən sanki bir cəzadır qiyamətdə. Yaxşı, mövzu deyil. Və Əllamə Təbətəbayı, bilirsiniz, Quran müfəssirlərindən biri, bu şəxs deyir ki, qiyamətin adları haqqında ən möhtəşəm və lətif bir ad. O, qiyaməti canlandıran ən möhtəşəm və lətif adlardandır bu ad. Yovmət təlaq. Deyir hətta birincisi, mühüm. Yəni, gör nə qədər gözəl Allah izah verir. Yəni, o gün görüşdür ya, görüşəcəksən. Ya Rəbbəl aləmi, kimlərlə? Kimlərlə? O gün hamı bir yerdə olacaq. Əvvəldən axıra qədər, hamı bir yerdə, insanlar insanlarla görüşür. Kim kimə zülm edib görüşür, kim kimə rəhm edib görüşür, kim kimin haqqını tapdalayıb görür. Qorxur ki, ay Allah, bu anını birdən qalxıb ayağa deyər mənim haqqım. Qaçmağa da yer yoxdur. Quranda ayədir. Eynəli məfər, hara qaçaq, hara. Maraqlı ayələr var. Yəqulul insan yəvmə izin eynəl məfər hara qaçın kəllala vəzər sığınacaq yoxdur ilə rəbbikə yəvmə izin əl müstəqər son qərargah hələ buradır buradan qaçış yoxdur ki hara qaçıydın bura gələcəydin sən intihar elədin özü astın qaçdın dünyadan amma bura gəldin Özün-özündən qaça bilmərsən, Allahdan qaça bilmərsən, varlığından qaça bilmərsən, həqiqətindən qaça bilməyəcəksən ki, sən. Sən səndən qaça bilmərsən ki. Bəli. Ona görə Quranda Allah buyurur, Fəfirru iləllah, qaçın mənə tərəf bu dünyada. Buna cavab verməyən insan orada deyir, eynəli məfər, hara qaçın. Allah əvvəldən özü deyir, qaçın mənə tərəf. Qaçın mənə tərəf, məndən uzaqlaşmayın ki. Niyə məndən uzaqlaşırsınız? Bəli. O gün adlarından biri görüşdür. Kim kimlə görüşür? İnsanlar insanlarla görüşür. Biraz da məsələnin fövqünə varsaq, bəşər Allahla görüşür. Bəli. 70 illik həyat hekayəsinin vədəsi gerçəkləşir. Allahla görüşür. İnnəkə qadih ilə rəbbik Kədhən fəmulaqihi. Allah deyir, neynirsən elə, sonda məndən görüşəcəksən. Bu məşəqqət dolu dünyada bu yolu gedib, sonda gəlib məndən görüşəcəksən. Ya cəlalımla, ya cəmalımla, ya rəhmətimlə, ya qəzəbimlə. Sonu məndir. Hara gedirsən, məndir. O uşaq görsənə evdən küsür, gedir 5 gün dayısı gildə qalır, 3 gün əmsi gildə qalır, 2 gün dostu gildə qalır, amma sonda yenə evə. Sonda yenə atasının yanına qayıdır. Yenə anasının yanına qayıdır. Bəli, son görüşümüz odur. İnna lillah
Vay Nalih Raciu, biz ondanıq, ona tərəf qayıdacaq. Raciu, özünə demir, qayıdacaq, mən səhv dedim, qayıdırıq, hər an qayıdırıq. Biz dünyaya gələn gündən qayıdırıq. Biz dünyaya gələn gündən gedirik. Hara? Görüş təyin olunmuş məkana. O məkanın adı nədir? Qiyamətdir. O qiyamətin bir adı nədir? Yevmət təlaq, görüş günü. Allah o görüş günündə bizi üzü ağ bəndələrindən qərar versin. İnşallah. Allah əlimizdən tutsun.